sormaq istədi. Əsas suallardan biri də köməkçilərimizin kim olmasıdır millidə. Yəni konkretləşdirsək, Rəşad Sadıqovun da adı çəkdi. Yəni bir bu iki tədə qoyulub. Qoy siz sonra fikirləşin danışar köməkçilər. Yəni çox düzgün qeyd edir Ömər müəllim. Hələ bu barədə tez həddindən artıq, çünki təkcə köməkçilər yox, ümumiyyətlə yəni çox detallar var, hansı ki bu günə sizə yəqin ki cavab verə bilməyəcəm, çünki onlar hissə-hissə, yəni olması bir prosesdir. Ona görə hələ ki, bu barədə düşünməmişik, bu vaxtımız var. Yəni, yaxın vaxtlarda, bəlkə də bir aya, bəlkə də ay yarıma, iki aya tam ətraflı məlumat verəcəyik. Təbrik edirəm, Qurban müəllim, bu Rəşad Futbol İstiqlal qəzeti. Qurban müəllim, hamı bilir ki, əsas məqsəd Azərbaycan yığmasının açıq 2020-də, yəni Bakıda keçirilən final mərhələsində iştirak etməkdir. Bunun üçün bir yol var. Mən UEFA şərait yaradım, Millətlər Liqası. Deyin ki, bu sistemdən tanışsınız. Bundan istifadə eləmək olar mı? Yəni, necə düşünürsünüz? Oradakı rəqiblər səbətdən artıq bəllidir. Bu sizə üstünlük verəcəkmi işləməkdə? Mən dəfələrlə fikirlərini bildirmişəm ki, biz birdən-birə hər şeyi biz yoxdur, hər deyə bilmərik. Çünki biz, ümumiyyətlə, futbol elə bir oyundur ki, burada yəni, etap-etap hər şey olur və həmişə də futbolçularından tələb etmişəm ki, əlimizə düşən şansdan maksimum istifadə etməyə. Əgər bizim əlimizdə bu imkan varsa, bu şans varsa, biz bundan mütləq istifadə etməliyik. Amma yəni, futbolda özünüz görürsünüz ki, baxmayaraq bugün Atletico Madrid bizdən qat-qat üstün komandadır və bugün Qarabağ gedib həmin səfərdə bərabərliyə qaldı və Çempionatda görürsünüz ki, bizdən zəif komanda məsələn düşünürük belə, gəlib bizi məğlub eləyir. Yəni futbolda əvvəlcədən, yəni belə deyək, yəni qəti qərar vermək mümkün deyil və buna biz hazır olmalıyıq, amma yəni bizim kiçik bir şansımız varsa, biz maksimum o şansdan istifadə etməyə çalışacağıq. Qurban bəy, təbrik edirəm. Sualım həm Rövnəq müəllimədə, həm də sizə. Ümumiyyətlə, şərtlər nədir? Yəni, sizin qabağınıza qoyulan öhdəliklər və sizin atanın qabağına qoyduğunuz öhdəliklər nədir? Şərtlərdir və mənə bunu verəməkdir. Birinci növbədə. Bir növ şərtlidir. Qurban da bədər bərbərində yox, belə bir-birimizin qarşısına şərt qoymuruq. Ümumiyyətlə, yəni məndə belə bir xarakter yoxdur. Biz sadəcə doğru yol axtarırıq və bu tapdığımız yolu və düşündüyümüz yolu müzakirə edirik və bunu ən yaxşı bir şəkildə yəni, həyata keçirməyə çalışırıq. Belə qarşımızda bir-birimizi tanıyırıq. Neçə illərdir biliriz ki, bizim yəni, federasiya rəhbərliyindən münasibətlərimizi. Yəni, ona görə belə bir şərt qoymağa ehtiyac yoxdur. Sadəcə bir-birimizə inanaraq, güvənərək bu yolu gedəcəyik və inşallah birlikdə daha güclü olmağa çalışacaq. Təşəkkür edirəm, inşallah, minnətdar.